Arzu edirsiniz, amma bu el çatmazdı. Elə bir müğənni var mı Azərbaycanda onunla duet oxumaq? Mənim şəxsən hindi elə bir müğənni yoxdur. Yox, da mənə oxumursan ki? Yox, o şükəri yox. Qoyurlar məndən oxusun deyirsən. Yox, demirəm. Arzu eləmirəm. İstədiyim müğənnilər ola bilər olsun. Amma kimdir? Yox, o məndə qalsın. Niyə deyirdi? Burada nə var ki? Ya, bir yerdə. Bilirsiniz necədir məsələ? Əgər o arzu hardasa, yo, o arzu deyil. Sadəcə düşünürəm, istəyirəm, ola bilər. Əgər uyğunlaşsa, siz necədir? Elə mən filan kəsdən duet oxumaq istəyirəm, elə gedim oxuyum. Sən mən deyəcəm uyğunlaşar yoxsa yox? Yaxşı, əsas xanımdır, bəydir. Gəlməz ona görə. Bəydir. Yox, bəy, yox. Əslində bu dəqiqə hal-hazırda elə bir xanım da yoxdur, düşündüyüm ki, kiminəsə duet oxuyur. Zeynəb, səndə var mı başqa? Yox, başqa yox. Yəni Talıbdan başqa oğlan kişi ifaçısı ilə yox. Qətiyyən fikrim yoxdur. Talıb sən, qardaş? Maşallah, xanımlardan çox xanım oxudur. Mən onu deyə bilmərəm. Bəzən elə bir mahnı olur, beynə gələ bilər ki, kimisə ifasında alına bilər, təsadüfən və şura bilər. Hələ mən toylarımı oxuyuram şurallah. Məsələn. Toyda oxuyuruq hamı ilə. Kiminə çıxır? Toyda hələ hamısı gəlir. Canlı canlı. Arzu yaxşıdır, arzulayasan təbii ki. O istək arzuya da çatarsan. Arzulamasan, ümumiyyətlə istəməsən, heç bir şey olmur ki, bu həyatda.